Cənubi Qafqaza yeni bir baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq Konfransında Prezident İlham Əliyev Rusiyalı həmkarı Vladimir Putin ilə Qarabağda İskəndər M raketlərinin qalıqlarının tapılması barədə məlumatları müzakirə etdiyini, Azərbaycan Müdafiə Nazirliyinin Rusiya Müdafiə Nazirliyinə rəsmi məktub göndərdiyini söyləyib. Qarabağda İskəndər M raketin qalıqlarının tapılması ilə bağlı Bakının məlumatları Rusiya və Azərbaycan hərbçiləri arasında sıx dialoq şəraitində müzakirə olunur. TASın məlumatına görə bu barədə Rusiya Federasiyası Prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. Bu gecə müqəddəs Ramazan ayının ilk gecəsi niyyət gecəsidir. Gecənin əvvəlindən sübh azanına qədər istənilən vaxt qəlbdə niyyət etməklə hər bir müsəlman 12 ayın sultanı Ramazan ayına başlamış olur. Azərbaycan Milli Elmlər Akademiyası Şamaxı Astrofizika Rəsədxanası məlumatına görə bu il hilalın təzə ayın aprelin 13-ü şam namazı ərəfəsində görünəcəyinə görə Ramazan ayının 1-i miladi təqvimlə 14 aprel 2021-ci il tarixinə təsadüf edəcək. 7 aydır övladlarından xəbər ala bilməyən valideynlərin tələbi Nazir Əli Nağıyevlə görüş olub. Qəbuldan çıxan valideynlərin sözlərinə görə onları Nazir Əli Nağıyev qəbul edib və onlara axtarış işlərinin başlanılması bildirilib. Azərbaycanda bugün COVID-19'a 2457 nəfər yoluxub, 2002 nəfər sağalıb, 34 nəfər isə vəfat edib.